Dünən saat 22:30 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Yasamal rayonu Çingiz Mustafayev küçəsində yerləşən 3 mərtəbəli yaşayış binasında yanğın baş verməsi barədə məlumat daxil olub və dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq qüvvələri yanğın baş verdiyi ünvana cəlb olunublar. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə yanğın nəticəsində 7 nəfər xilas olunub. 1948-ci il təvəllüdlü Abdullayev və Yelin Əmirovananın meydi aşkar olunaraq aidiyyatı üzrə təhvil verilib. Yanğın nəticəsində ilkin hesablamaya əsasən 2 mənzil və ümumi istifadədə olan eyvan cəmi 75 kvadrat metr sahədə yanıb, digər mənzillər isə alovdan mühafizə olunub. Yanğın baş vermiş bina, üst mərtəbəli, taxta konstruksiyalı bina olduğundan və yanğın yayılma təhlükəsi olduğundan ikinci mürəkkəblik dərəcəsi üzrə çağırış elan olunmuş və dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin digər qüvvə vasitələri də cəlb olmuşdur. Yanğının söndürülməsinə ümumilikdə xüsusi riski xilas etmə xidmətlə birlikdə 18 texnika, 92 nəfər şəxsiyyət cəlb olunmuş. Yanğın 35 dəqiqə ərzində yanğın bölmələri tərəfindən lokallaşdırılmışdır. Yanğının söndürülməsi zamanı yanğın söndürənlər və xilas edicilər tərəfindən binada olan 7 nəfər sakin təxliyə olunmuşdur. Yanğının kəşfiyyatı zamanı yanğın söndürənlər tərəfindən mənzildə 1 nəfər qadının meyiti aşkar olunmuşdur. Yanğının söndürülməsi zamanı həm bizim əməkdaşlarımız arasında, həm də sakinlər arasında xəsarət alan olmamışdır.